Qoruma duası. Allahım, mənə öz nur qalxanını ver. Məni görünən və görünməyən negativ enerjilərdən, negativ enerjilərlə gələn nəfslərdən, gözlərdən, bəddualardan, qısqanclıqdan, paxıllıqdan, həsrətdən, qaranlıq aləmlərin, gizli qalan negativ enerjilərindən hər zaman qoru. Məni qoruyan mələklərim hər zaman ətrafımda dairə qursun. Məni negativ enerjilərdən qoruyun. Gecə və gündüz, hər zaman, hər yerdə məni bütün pisliklərdən, görünüb görünməyən negativ enerjilərdən qoruyun. Amin. Mənə aid olmayan negativ enerjiləri məndən uzaq tutun. Mənim enerjimi, işığımı, nurumu hər zaman balansda saxlayın. Ətrafımda olan özümə aid olan enerjiləri özümə geri qaytarıram. Mən öz enerjimdən çox xoşbəxtəm. Mənə aid olmayan enerjiləri özümdən kənarlaşdırıb, məni qoruyan mələklərimin enerjisi ilə, gücü ilə hər zaman qorumada qalıram. Bədənim, ruhum, evim və balalarım nurla qorunur. Mən Allahın nurundan təhlükəsizəm, qorunuram. Amin, amin.